bir dənə pensiyanın artırılması ilə bağlı 50 min dənə sənəd yığırsan. Nə bilim, ala həkimi gün gedirsən, mamaçasının adını da tapıb gətirirsən. Amaça işə gedəndə bir dənə valide bilet bəs idi sənə gedib şəhid olmaq ola. 3-4 nəfər qaziyə maşın verdik, 5-6-sına ev verdik. Bizim millətdəki belə şeyləri gördü, fisiyo, qazilərə yaxşı baxırlar. Yox. Nə şəhid ailələrinə baxırlar, nə qazilərə baxırlar. Ucqar bölgələrdə var bizim şəhid ailələrimiz, var bizim qazilərimiz. Hansı şey heç birimizin xəbəri yoxdur ondan. Harası əlildi, qıçının biri var, biri yoxdur, şəhid ailəsi var. Mən bir dənə onu demək istəyirəm ki, bu trend olmuş şəhid ailələrin yox. Gedin bir fermada işləyən şəhid ailəsin, əvvəl fermədər olub şəhid ailəsi, əvvəl əkinçiliyinə məşğul olub, ona araşdırın, ona kömək eləyin, ona maddi dəstək olun.